Dağıstanda Xəzər Vərəqəş Şüşə Zavodu Səhmdar Cəmiyyətinin baş direktoru İqor Kremer və onun müavini Anvar Fəxrəddinov saxlanılıb. ANTV Az Rusiya kivinə istinadla xəbər verir ki, İqor Kremer sentyabrın 27-sində Bakıda keçirilən Rusiya-Azərbaycan regionlararası forumunda iştirak edən Rusiya nümayəndə heyətinin tərkibində yer alıb. Forum çərçivəsində İqor Kremer Azərbaycanın Glasshouse şirkəti ilə 2019-cu ildə Xəzər Vərəqəş Şüşə Zavodu Səhmdar Cəmiyyəti arasında 5 milyon dollarlıq şişə təchizatına dair müqaviləyə imza atıb. Müqaviləni Azərbaycan tərəfindən Glasshouse şirkətinin rəhbəri Bəxtiyar Bəşirov imzalayıb. Bu, Rusiya-Azərbaycan regionlararası forumu çərçivəsində əldə olan ən iri sövdələşmələrdən biri olub. Saxlanılan şəxslər küllü miqdarda dəlaldılıq törətməkdə şübhəli bilinirlər. Xəzər Şişə Zavodu Rusiyanın cənubunda şişə istehsalı ilə məşğul olan nəhəng müəssisə hesab olunur. Allah Şükür Paşazadə Grozny şəhərinin yaranmasının 200 ilinə həsr olunan tədbirdə iştirak edəcək. Qafqaz Müsəlmanları İdarəsinin mətbuat xidmətindən ANTV.az-a bildiriblər ki, oktyabrın 5-də Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülü İslam Allah Şükür Paşazadə Rusiya Federasiyası Çeçənistan Respublikasının paytaxtı Grozny şəhərinə dolab keçəcək. Grozny şəhərinin yaranmasının 200 illiyinə həsr olunan yubiley tədbirində fəxri qonaq qismində iştirak edəcək Şeyxülü İslam Allah Şükür Paşazadə təbrik nitqi söyləyəcək. O, Respublika rəhbərliyi və tədbirdə iştirak edəcək qonaqlarla görüşlər də keçirəcək. Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müşaviri Məmməd İbrahimin barəsində seçilmiş həbs qəti imkan tədbiri ilə bağlı məhkəmə qərarından verilən apellyasiya şikayətinə baxılır. ANTV-nin məlumatına görə, hakim Qədim Babayevin sədri ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən, Məmməd İbrahimin apellyasiya şikayəti təmin edilməyib, birinci instansiya məhkəməsinin çıxardığı qərar qüvvədə saxlanılıb. Qeyd edək ki, Məmməd İbrahim 2014-cü ildə Azərbaycan Xalq Cəbhəsi Partiyasından ayrılmış Mikayıl Quliyevin şikayət ərizəsi əsasında başlanmış cinayət işi üzrə 2015-ci il sentyabr 30-da həbs olunub. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı səlahiyyətlərini icra edən müavin Eldar Əzizov, Bakı Lift Təmir İstehsalat Birliyinin baş direktoru Qüdrət Şükürovu vəzifəsindən azad edib. ANTV.az bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinin ünvanladığı sorğusuna cavab olaraq Qüdrət Şükürovun vəzifəsindən azad edildiyini rəsmən təsdiq edirlər. Bakı Şəhər İcra Hakimiyyətindən qeyd ediblər ki, başçı səlahiyyətlərini icra edən Eldar Əzizov bununla bağlı müvafiq sərəncam imzalayıb. Qeyd edək ki, ötən il qızının 400 min dollarlıq toyu ilə gündəmə gələn Qüdrət Şükürov barədə müxtəlif məlumatlar yayılmışdır. Hətta Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıq və Mübarizə İdarəsi tərəfindən Bakı Lift Təmir İstehsalat Birliyində maliyyə fırıldaqları və məmurların gəlirməmələri, həmçinin baş direktor Qüdrət Şükürovla bağlı araşdırmalara başlandığı iddia olunur. Şamaxı Astrofizika Rəsədxanasında Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin Bakı Dövlət Universiteti Elmi Şurası ilə birgə səyyar iclas keçirilib. ANTV xəbər verir ki, iclasda Bakı Dövlət Universitetinin rektoru Abel Məhərəmov Azərbaycanda nanotexnologiya sahəsində aparılan tədqiqatlar, nəticələr və perspektivlər mövzusunda elmi məruzə ilə çıxış edib. Abel Məhərəmov Bakı Dövlət Universitetində bu istiqamətdə görülən işlər, bakalavr, magistr, doktorant hazırlığı prosesi, tədris proqramları, dərsliklər, dərs vəsaitləri və monoqrafların yazılmasını diqqət çəkib. Bakı Dövlət Universitetində nanotexnologiyanın texnika, tibb, neft, ekologiya, kənd təsərrüfatı sahələri və hərbi sənaye istiqamətində tədqiqini və elmi nəticələrini rəyasət heyəti üzvlərinin diqqətinə çatdırıb. Bunun üçün dəyəri milyonlarla ölçülən cihaz və avadanlıqlar alındığını, bu sahədə olan araşdırma mərkəzləri ilə ümumi dəyəri 8,5 milyon dollar olan qrant layihələrin uğurla yerinə yetirildiyini bildirib. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin qərarına əsasən, Respublikada nanotexnologiya istiqamətindəki tədqiqat işlərinin inkişafı və əlaqələndirilməsini müəyyən etmək üçün koordinasiya şurası yaradılıb və şuraya rəhbərlik akademik Abil Məhərəmova həvalə edilib. Ermənistanın baş naziri Nikol Paşinyan keçmiş prezident Serj Sarkisyanın silahdaşı deputat Feliks Çolakyanı ölkənin fövqəladə hallar naziri təyin edəcək. ANTV Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bunu Çolakyan özü bildirib. Bəli, mən belə bir təklif almış və qəbul eləmişəm, deyə deputat vurğulayıb. Qeyd edək ki, Feliks Çolakyan əvvəllər Serj Sarkisyanın Respublikaçılar Partiyasının parlamentindəki fraksiyasının üzvü olub. Ancaq
bu ilin mayın 1-də parlamentdə Nikol Paşinyanın baş nazir olmasına səs verərək fraksiyanı itirib.